Orada bir dənə müəllimə qrupa yazmışdı deyəsən sualları var idi. Dərsə qoşula bilməyəcəm dedi kim idisə. Hə, Aygün müəllimə. Yerdə qalan hamı qoşulub məncə. Yaxşı. Birinci mənim kitabımdan eləyə bilmədiklərimizə baxaq. Sonra eləyək. Davam edək. Neçəyə baxırıq buradan? Sual. 14-dən 15-ə baxa bilərdik müəllim burada. Təbii ki. 14-15. Düzgün variantı seçin deyir. Deməli, F-ə uyğun olan variantı seçmək lazımdır. Burada prinsip nədir? X-in, Y-in, Z-in yerinə qiymətləri qoyuruq variantlarda. F-i axtarıb tapmağa çalışırıq. Məsələn, 3-ünə də 0 desəm, cavab 0 olacaq. 3-ündən biri 1 olanda nəticə 1 olub. B variantı ola bilər. Bu ola bilməz. Çünki bu vurmadsa, biri 0 olanda nəticə 0 olur. Düzdürmü? Sonra 28, 29 deyir xəyali müəllimə. Tamam, baxarıq. Sonra bu da konjunksiyadır, bu da olmaz. Burada x vurulsun y. Deyək ki, 1-i 1-ə vuranda 1, yerinə qoyanda 0. Amma burada 1-i 0-a vuranda 0 eləyir. Ona görə nəticəmiz yenə 0 olur. Y də olmur, A da olmur. Qala bir dənə elə təkcə B variantı. Sonra 15. Deməli, A-mız doğrudur, B-miz doğrudur, C-miz yalandır. Gətirib qoyuram yerinə. A ilə B-nin əndi, doğru ilə doğrunun əndi bizə verir doğru. And. Sonra keçirəm buna. C or A. Demək. Aşağı mənbədə yazdı. 16, 19. Deməli, burada C or A. Yalanla doğrunun oru bizə doğru verir. İnkarı nə olacaq bizdə? Yalan. Yalanla doğrunun əndi də bizə yalan verəcək. Cavab olacaq B variantı. Sonra 16-cı sual. Məntiqi ifadənin doğruluq cədvəli neçə sətirdən ibarət olacaq? Bax, burada normalda bu 2 üstündə demək 7 üstə gəlsin 1 olmalıdır. Sadəcə cavablarda o yoxdur. Yəni nəzəriyyədə verdiyim odur. Burada prinsip nədir? Deyək ki, cədvəl qurulanda, deyək ki, belə bir cədvəl qurmuşam. Əgər mənim 7 dənə ifadəm varsa, x, y, z, t, nə bilim, hər nəysə. Normalda 2/7, buradakı sətirlərin sayı 2/7 dənədir. Amma ümumilikdə sətirlərin sayı bir dənə başlıq sətr olduğuna görə üstünə 1 əlavə edirəm. Sonra 19. 19. Baxaq 19 nəticə. Var 19-a qədər sual olan? Məntiqi. Buyurun. Normalda 2/7 üstəgəl 1 olmalıdır. İndi bizə imtahanda düşsə, bizə o cavab 129 cavabı veriləcək. Bəli, 207 üstə gələk 1 ya da nə bilim 2 üstə n plus 1-dən. Aydındır, mənim çox şey. Benim 19 yazıyor, 29 istiyor. 29, onda 28-ə də baxıq, 29-dur. Çünki hər ikisinin sual kimi yazıblar var artıq. Deməli, bax, 28-ə prinsip nədir? Deyir ki, x-in hansı qiymətində doğrudur? Bu ifadənin doğru olması üçün mötərizənin içindəki ifadə yalan olmalıdır. Yəni 0 dəyər almalıdır. Çünki qarşısında inkar var. Bu ifadənin yalan məntiqi qiymət alması üçün bu yalan olmalıdır, bu doğru olmalıdır. Yəni x həqiqətən 2-dən böyük olmalıdır. Amma 3-dən böyük olmamalıdır. Yəni kiçikdir. Bərabərdir 3 olmalıdır. Aydındır. Bu şərti ödəyən də buradakı cavablardan bir dənə 3-dür. C variantı. Əslində burada x-in hansı qiymətində yox, hansı tam qiymətində olmalıydı cavab. Çünki məsələn 2,5 də qoysam ödəyir bunu. Aydındır. O yüzden tam qiymət deməliydi.
Sonra 29. Yenə də deyir ki, doğru edən natural qiymətlərinin cəmini tapın. Bunun doğru ola bilməsi üçün içəri yalan olmalıdır. İçərinin yalan olması üçün bu yalan olmalıdır, bu doğru. Yəni, x 15-dən kiçik olmalıdır, bu doğrudur. Həmçinin x 6-dan kiçik bərabər olmalıdır ki, bu da ödənsin. İndi bu hər ikisini ödəyən 6-dan kiçik bərabər olanlar da düzdürmü? Yəni 6, 5, 4, 3, 2, 1. Bunların cəmini axtarırıq. 5, 5, 10, 15, bu da 6, 21. Hə, mənim 6-yı götürmədiyimə görə cavab tapa bilmirdim. Hə, çünki bilirsiniz niyə? Bu x böyükdür 6-nın inkarı. X kiçik bərabərdir 6 olur həmişə. Və 6-dan böyük deyil. Onda nədir? Ya kiçikdir ya da bərabərdir. Dəqiq başa düşdük? Sonra 50 göstərilir burada. 50-yə qədər sual olan var. Sakitlikdir. Neçə əsas əməli yerinə yetirmək olar? 3 dənə. Konjunksiya, disjunksiya, inversiya. Əsas əməllər deyəndə bunlar nəzərdə tutulur. İmplikasiya ilə ekvivalentlik əlavə əməllərdir. 49. Məntiq doğruluq cədvəlinin burada da eyni prinsipdir də. Bu tiplərin hamısında mən nəzərə alıb yazdığıma görə, sonra nəzəriyyəni yazanda düzgün yazmışam. Bu sualların avtomatik cavabları yoxdur orada. 2 üstü 3 isə gələk 1 olmalıdır. 9. Bu tipləri yəqin ki, hamısında cavablarda problem var, amma belə olmalıdır normalda. Sonra 55. 55-ə qədər sual olan var. 51. Nəyi hardan aldıq? Hə, 4-ü hardan alırıq? Mülahizələrimiz hansılardır? A-dır, B-dir, C-dir, D-dir. Sadə bunlar da hərflər. Bu da olacaq 2 üstü 4 isə gəlsin 1. Cavab yəqin ki 16 çıxır, amma 17 olacaq da. Yani birden imtihanda 16 ve 17 cevapların her ikisi olsa onda 17'yi götürmek lazım. Bəli. Və bu əslində sual qoyulanda daha dəqiq olması üçün belə Məktəb yazılmalıdır. dərsliklərində nə cür verilibdir? Yəqin ki, miglə götürərlər. Nə cür götürürlər? Məktəb Orada dərsliklərində. şərtlə yazıb da ki, başlıq sətrini çıxmaq şərti ilə bu qədər olur. Ona o şərti daxil etməlidirlər də. Ya hə, məsələ qoyanda əslində belə olmalıdır da ki, məntiqi ifadəsinin doğruluq cədvəlində başlıq sətrini çıxmaq şərti ilə neçə sətr olur? Və yaxud da daxil olmaq şərti. Hə, ya da o cür. Sonra 53. Məntiqi toplamanın əsas bu A variantıdır. Sonra burada neçə var suallardan? 55. Sonra 78 göstərir. Hə, 55 də bayaqkındandır da. Deməli, bax, x-in hansı qiymətlərində doğrudur, deyir. Bunun doğru ola bilməsi üçün ifadənin içinin yalan olması lazımdır. Bunun yalan olması üçün bu yalandır, bu doğrudur. Bu doğrudur, yəni x böyükdür 3-dən. Bu yalandır, yəni x kiçik bərabərdir 4-dən. 3-dən böyük, 4-dən kiçik bərabər olan bir qiymət var da, 4. Sonra 78 var, 78-ə qədər sual olan.
Aşağıdakilerden hansı doğrudur? Belə ifadələrdə bunu sözə çevirmək tələb olunur. Necə sözə çevirəcəyik? Bax, yazıram. Sözlə ifadə edirəm. X-ın -3-ə bərabər olmasından və Y-ın 4-ə bərabər olmasından alınır ki, X çıxar 3 vurulsun, Y üstə gələk 4 sıfıra bərabərdir. İndi bu fikir doğrudur, yanlışdır. X -3 olsa bura 0 olmur. Yanlış. X-imiz də 4 olsa bura 0 olmur. Heç biri də 0 deyilsə, hasil 0-a bərabər ola bilməz. Deməli, bu yanlışdır. Sonra keçirəm buna. X 0-dan fərqlidirsə və Y 0-a bərabərdirsə, onda X də gələ Y 0-dır. Deyil. Bu da yanlışdır. Sonra X 0-a bərabərdirsə və ya da Y 0-a bərabərdirsə, yəni ya X 0-a bərabərdir və ya Y 0-a bərabərdirsə, o zaman X vurulsun Y 0-dır. Bu düzdür. İkisindən biri 0 olanda hasil 0 olacaq. Sonra -6 -4-dən kiçik olmasından alınır ki, -6-nın kvadratı da -4-ün kvadratından nədir? Kiçikdir. Deyil. Bu düzgün olmayacaq. Onda bu yanlış ifadədir. X-ın -2 olmasından alınır ki, 3x 0-a bərabərdir. Xeyr, 3x 0-a bərabər olmuş. Tam başa düşdük. Bəli, bəli, müəllim, davam edin. 79. Bax, indi burada ifadənin 0-a bərabər olmasından bir saniyə üzr istəyirəm. Bir saniyə üzrlə hesab edin.
İfadənin qiymətinin bunun sıfıra bərabər olması üçün bura və ya olduğuna görə hər iki tərəf nə olmalıdır? Sıfır. Bu tərəfin sıfıra bərabər olması üçün P mütləq 1 olmalıdır. Çünki 1-in inkarı sıfır eləyir. Deməli 1. P'miz 1-ə bərabər olacaq, dəqiqdir. Keçirəm bu tərəfə. Buranın sıfıra bərabər olması üçün bu aşağı hissə 1 olmalıdır. İnkardır çünki. Buranın 1 ola bilməsi üçün də R-də 1 olmalıdır. Q-də 0 olmalıdır ki, 0-ın inkarı 1 eləsin. 1-i 1-ə vuranda 1 eləyir. Deməli tapdıq. P'miz 0, Q'müz daha doğrusu P'miz 1, düzdürmü? Q'müz 0, R'miz 1. 1, 0, 1. A variantı. Sonra növbəti sual. Səksən bir. 82 də var suallarda. 81, 82. Dik x bərabərdir 1 olarsa ifadənin qiyməti aşağıdakılardan hansıdır? Deməli 1 olarsa, bura 1 olduğuna görə disjunksiyada buranın nəticəsindən asılı olmayaraq bu həmişə nəyə bərabər olacaq? 1-ə. Disjunksiyada iki tərəfdən biri 1-dirsə nəticə 1-dir həmişə. Cavab olur A variantı. Sonra Müəllim, üstündə bir xətt olanda inkardır. O fişi belə yekə xətt götürəndə inkarın da inkarıdır. Yəni doğru yox. kim götürür? Belə də, belə desiniz. Bəli, bəli. O ümumi ifadənin inkarı olur da elə olanda. Ha, bildim. X-in inkarı ayrı olur. Bir də aldığımız ifadənin inkarı Bəli, bir aldığımız cavabın inkarını tapırıq. Bildim. Çox sağ ol. Buyur. Səksən iki. Mülahizəsinin ekvivalenti aşağıdakılardan hansıdır? İndi bunun ekvivalentini axtarırsa qiyməti bununla birebir eyni olan olmalıdır. X-in 5 olmasından alınır ki X-in kubu 125'e bərabərdir. Sadəcə olaraq bunların yerini dəyişəcəyik də biz. Ekvivalent ifadəni tapmaq üçün. Sıra B'den de A alınır. Ekvivalent, bu ifadenin ekvivalenti budur. Anlaşıldı? Elə bir ekvivalentli dediğimiz şey budur. A'dan B alınır, B'den de A alınır. Onda bunlar ekvivalent. Müəllim, orada niyə A variantı alınır? Mən onu başa düşürəm. A-dan B, B-dan. Sadəcə orada niyə A alınmır? 6'dan 7. Bu ifade belə olsaydı ola bilərdi. Məsələn, bu ifadənin ekvivalentini tapsaydım budur. X fərqlidir 5 olmasından alınır ki X-in kubu fərqlidir 125'dir. Belə olsaydı ekvivalenti bu olardı. Anlaşıldı? Yəni ifadə olduğu kimi qalmalıdır, sadəcə yerlərini dəyişməliyik də, elə bil A ifadəsi, B ifadəsi. Burada məsəl üçün bu A'nın inkarıdır buradakı. Bu da B'nin inkarıdır. Yəni belə düşünək də, A'dan B alınırsa, B'nin inkarından A'nın inkarı alınır. Deyəndə artıq bu ekvivalentli olur. Bu bundan ekvivalent olur. Anlaşıldı? Sonra 83 de sualdı deyəsən, eləmi? Demək 83 və 83 tiplilər üçün
Eləməli olduğumuz şey nədir? Deyək ki, 34 çevirirəm ikiliyə. 32 üstə gəlsin 2 deməkdir bu. Yəni 1, 16 yoxdur, 8 yoxdur, 4 yoxdur, 2 var, 1 yoxdur. Çevirdim ikiliyə. Sonra 45-i də çevirəcəm eyni qaydada. 32 üstə gəlinsin, 8 üstə gəlsin, 4 üstə gəlsin 1 deməkdir bu da. Yəni 1, 16 yoxdur, 8 var, 4 var, 2 yoxdur, 1 var. Bir də 85-i götürüb çevirəcəyik. Bu da 64 üstə gəlsin, 16 üstə gəlsin, 4 üstə gəlsin 1 deməkdir. Yəni 64 var, 32 yoxdur, 16 var, 8 yoxdur, 4 var, 2 yoxdur, 1 var. Daha sonra birinci ən əməlini icra edirəm 34-dən 45 arasında. Necə icra edirəm? Bax, deyək ki 1, 0, 0, 0, 1, 0. Aşağıdakı nədir? 1, 0, 1, 1, 0, 1. 1'i 0'a vuranda 0. 0'ı 1'e vuranda 0. 0'ı 1'e 0. 0'ı 1'e 0. 0'ı 0'a 0 çünkü end vurmayı da axı. 1'i de 1'e vuranda ne eləyir? 1. Daha sonra birinci end əməlini icra elədik, yəni vurmanı icra elədik, sonra toplamanı icra eləyəcəm. Bax bunu. 1, 0, 1, 0, 1, 0, 1. 1 ilə 0-ın cəmi 1, 0 ilə 0-ın cəmi 0, 0 ilə 1, 1, 0 ilə 0, 0, 1 ilə 0, 1, 1, bu da 1. Şu. Sonra da bu aldığımız cevabı ikili say sistemindən onluğa çevirəcəyik. 1, 2, 4, 8, 16, 32, 64. Bu gelir, bu da gelir. Bax, indi 64-dən 16, 80, üstünə də 32 gəlirəm. 112, üstünə 4 gəlirəm. 116, üstünə də 1 gəlirəm, 117. Bu da variant. Başa düşüldü hamı tərəfindən? Sonra 84, 93 də var. X bundan bu alınırsa ifadənin inkarını axtaranda biz eləməli olduğumuz şey nədir? Deyək ki, buna bir dənə A ifadəsi deyəcəm. Buna bir dənə B, buna da bir dənə C. İndi deməli A implikasiya B, disjunksiya C-də bu. Bunun inkarını tapanda biz bunu implikasiyanın ifadəsi necə idi normalda? Deyək ki, A implikasiya B bərabər idi. A-nın inkarı disjunksiya B. Düzdür? Onu tətbiq eləməliyik bura. Sonra indi burada tətbiq eləsək olacaq A-nın ümumi inkardır bu. Ümumi inkar qalsın yerində. Buna disjunksiya əməlini tətbiq eləyək. A-nın inkarı disjunksiya B disjunksiya C. İndi burada ümumi inkar olduğuna görə buna De Morgan'ı tətbiq eləyə bilərəm. A konjunksiya B disjunksiya C-nin inkarı. Bu da bərabərdir. A konjunksiya B-nin inkarı konjunksiya C-nin inkarı. Bax, ifadəmiz budur.
Sonra cavab variantlarının arasından biz hamısından buna, daha doğrusu belə deyək də, hansı bizə bunun inkarını axtarırsa, hansı bizə bunu verəcəksə, onu tapırıq. Başa düşüldü? Məsələn, bax, bu ifadə nə deməkdir? Bu B-nin inkarıdır. Okey? Bu C-nin inkarıdır. Bu da A-nın inkarıdır. Gətirib yerinə qoyacağıq. Deyək ki, B-nin inkarı, konjunksiya, C-nin inkarı, implikasiya, A-nın inkarı. İndi bunun ümumi inkarı, bunu hesablasaq, bu nə olacaq? A, deməli B inkarda, konjunksiya C inkarda, bunun ümumi inkarı, disjunksiya A-nın inkarı. Buna da De Morgan tətbiq eləsək, nə olacaq? B, disjunksiya C, disjunksiya A-nın inkarı. Ödəmədi, düzdürmü? Müəllim, bunun cavablarla bizə nə olar asan yolunu deyin də belə uzun uzadı bunu biz onsuz da imtahanda aparmayacağıq. Cavablara baxanda bu nə ilə tutaq ki, bu budur? Cavablara baxanda nə ilə tutaq? Bu doğrudursa, digəri yalan olmalıdır. Mütləq şəkildə yalan olmalıdır. Anlaşılır necə? Məsələn, bax, x 3-dən fərqlidir və x mənfi 3-dən də fərqlidirsə, x üstü 4 81-dən fərqlidir. Bu da doğrudur. Bu da doğrudur onda. İkisi də doğrudursa bu inkar ola bilməz də. Aydın necə? Çünki A doğru olanda A-nın inkarı doğru ola bilmir. Başa düşüldü? Məsələn, buna baxıram. X üstündə 4 81-dən fərqlidirsə, onda alıram ki, buradan nəticə olaraq. X mənfi 3-dən də fərqlidir, 3-dən də fərqlidir. Bu da doğru olur. Bu doğru olanda bu da doğrudur. Ona görə bu da inkar ola bilməz. Getdi. Sonra buna baxıram. Deyirəm ki, X mənfi 3-dən ya da 3-dən fərqlidirsə, X 4 81-dən fərqlidir. Bu ola bilər, olmaya da bilər. Bax, məsələ nədir? Burada əməl və ya əməli olduğuna görə ya bu ödənəcək, ya bu ödənəcək, ya heç biri ödənməyəcək. Məsələn, hər ikisi ödənməyə bilər də, yəni 3-dən də fərqli, mənfi 3-dən də fərqli ola bilsə, əgər ödənməsə, bu şərt doğrudur. Amma olmasa yalandır. Ona görə bunu mən cavab olaraq götürə bilmirəm. Amma bunu götürə bilmirəm, bax bunu. Fikir verin, x mənfi 3-dən fərqlidir və 3-dən də fərqlidirsə, onda nəticə olaraq almışam ki, x 4 nəyə bərabərdir? 81-ə. Bu ola bilməz. Başa düşüldü? Ona görə bizim doğru cavabımız Y variantıdır burada, bax bu. Yəni, bu eyniliklə doğrudursa, bu həmişə doğrudursa. Bu həmişə avtomatik nəyə çevrilir? Yalana. Çünki A-mız doğrudursa, A-nın inkarı həmişə nədir? Yalandır. Əgər A-mız yalan olsa, bu həmişə nə olacaq? Doğru olacaq. Başa düşüldü? İlişdik qaliba. Və həmişə nəyə diqqət edirik? Əgər bir ifadənin inkarını axtarırıqsa, ifadə doğru olanda inkarı həmişə yalan olmalıdır, yalan olanda həmişə doğru olmalıdır. Burada həmişə sözü də əsasdır. Burada ola da bilər, olmaya da bilər. Burada ola da bilər, olmaya da bilər. Amma Y-də bu doğru olanda bu həmişə yalan olur, bu yalan olanda da bu həmişə doğru olur. Başa düşüldü mü? Sonra 93, sonra da 107 var. 93'e kadar var mı kimse sualı? Not 43. Bakın ümumilikte not A beraberdir B ise A üste gelsin B menfi 1'dir. Bunun riyazi izahı var uzun ama bunun size lazım olacağını düşünmürüm. Yani qayda olaraq belə yadımızı saxlayaq. Not A nəyə bərabərdirsə, o ikisinin A ilə B-nin cəmi həmişə mənfi 1 eləməlidir. Məsələn 43 deyil. Cavabda elə bir cavab yazmalıyam ki, cavabla 43-ü toplayanda mənfi 1 eləyim. Cavab olacaq C, mənfi 44. Toplasam mənfi 1 alacaq. Məsələn yazıram bax, not
-7. Cavab nə olmalıdır mütləq? 6. Çünki toplayanda nə alamalıyam? -1. Başa düşüldü? Sonra 107. Mülazələr üçlüyünün hansı məntiqi qiymətində mülazələr cəbrinin aşağıdakı formulu doğru məntiqi qiymət alır? Baxın, bunun doğru ola bilməsi üçün bu tərəfdə ya da bu tərəf doğru olmalı. İkisindən biri. Deyək ki, bunu belə uzun-uzadı yazmaqdan cavabları yerinə qoymaq daha rahat olar. Məsələn, A variantını qoysaq. A-mız 0, B-miz 1, C-miz 0-dır. Bax, 0-dan 1-dən 1 alınıb, inkarı 0. 0-dan 1 alınır, inkarı 0. 0-dan 0 nə verir bizə? 0. Amma bizə nə lazımdır? Doğru, yəni 1 qiyməti lazımdır. Ona görə A olmaz. B-yə keçirəm. A-mız 0, B-miz 0, C-miz 1-dir. 0-dan 0-ın implikasiyası 1 verir. 1-in inkarı 0-dır. Sonra 1-lə 1-in implikasiyası 1 verir. İnkarı yenə 0-dır. Bu da olur. Sonra 3 ilə 0 olsa, 0-dan 0-da 1 verir. 1-in inkarı 0-dır yenə. 0-dan 1-dən 1 verir. İnkarı yenə 0-dır. Ona görə C variantı olmaz. D-yə baxıram. Hamısı 1 olsa. Bax, 1-lə 1-in implikasiyası 1, inkarı 0. 1-lə 0-ın implikasiyası 0, inkarı 1. Cavab oldu 1. Deməli, avtomatik olaraq D variantını götürürük. Anlaşıldı mı? Hə, çatdıracağım. Sonra Amerika'dan çevireceğim. 93. Çox üzr istəyirəm müəllim. 93 yox. 107, 137 idi. Sadəcə ora qədər sualları yoxdursa baxaq. Ondan başqa sualım yoxdur. Çıxmaqdan ötürü deyirdim. Tez çıxın. Müəllim, burada 137-ni eləmişəm. Sadəcə 34-cüsü var. O 4-cü mənim üçün zəhmət olmasa aça bilərsiniz. 4-cünü aça bilmədim. 1, 2, 3, 5-i həll elədim. 4-cünü aça bilmədim. Bir implikasiya budur da. Birinci bunu açaq. Okey. Bunu açsaq, burada nə olacaq? 1-in inkarı 0. Disjunksiya. Düzdürmü? Demək, P implikasiyası disjunksiya P-nin inkarı. İndi burada bu 0-da bunu ata bilərəm. Qalır bu. Burada nə olacaq? P-nin inkarı deməli disjunksiya Q, disjunksiya P-nin inkarı. O da bərabərdir. P-nin inkarı disjunksiya Q. Bu İlk olaraq mötərizənin için açdığıma görə alınmırdı. Tamam. burada əslində mötərizənin biri çatmır. Bir dənə mötərizə burada olmalıdır belə. Ya da ki, bu mötərizə olmamalıdır burada. Orada mötərizənin biri artıqdır. Ya da eksikdir, fərq eləməz. Sonra 145, 150, 149. Var mı 145'e kadar sual?
145. Müəllim, 139 bir dənəsinə baxa bilərik indi. Aha. Burada bax, A'mız 1'dir, B'miz 1'dir. C'mizdə bax, bu ifadə olduğuna görə burada A 1'dirsə, ümumi nəticə bunlardan asılı olmadan 1'dir. Çünki A 1'dirsə, nəticə 1 olacaq. Deməli, C də 1'dir. 1, 1, 1. 1'in inkarı nə eləyir? 0. 1 ilə 1'in disjunksiyası nə eləyir? 1. Düzdür? İndi 1 gəlir bura girir. Buradan bax 1. Bura 1'dir. Burada 0'dır. 1 ilə 0'ın konjunksiyası 0 eləyir. 0 çıxışlar buradadırsa 0'dır. Burada 1'dir. Burası 0'dır. 0'ın inkarı nə eləyir? 1. Burası 0 gəlir. Burada 0'dır zaten buradan gələn. 0 ilə 0'ın disjunksiyası 0 eləyir. Bax bu 1'dir. Gəlir bura 1 olur. Bu da 0 olur. 1 ilə 0'ın disjunksiyası yenə bizə 1 verir. 0 ilə 1'in konjunksiyası 0 verir. Bu tərəf 1, bu tərəf 0. Disjunksiya olduğuna görə nəticə yenə nədir? 1. K'mız 1'dir. Z'imiz 1'dir. X'imiz 1'dir. Y'imiz da 1'dir. Qaldı mı başqa nəsə? O birlər də verir də zaten hamısını. A'nı bilirik, B'ni bilirik, C'ni bilirik, X'i, Y'ı, Z'i hamısını toplayacağıq da 7 eləyir deyəsən. Aydındır müəllim, sağ ol. %144. Bax, burada ümumiyyətlə elektrik şəbəkəsindən əgər söhbət gedirsə, nəyi yadınıza saxlamaq lazımdır? Ardıcıl birləşmə konjunksiyadır. Paralel birləşmə disjunksiyadır. Və ardıcıl birləşibsə bunların arasındakı əməl konjunksiya olacaq. Bunların arasında əməl konjunksiyadır. Birinci ən içərdən başlayıram da, ən içərdəki xəttimiz budur. Bununla bunun konjunksiyasıdır. S konjunksiyadır. Sonra bu ikisi ilə birlikdə onun paralel birləşdirdiyinə görə, yəni bax bununla bu paraleldir, gördünüzdür? Onun disjunksiyası olacaq. Sonra burayla ümumilikdə bura baxacağam. Burada Q ilə R konjunksiyadır, o aydındır. Bir də bunun nəyini axtarıram? Disjunksiyasını. Və hamısı başa çatandan sonra bu ifadə bura bütünlükdə P ilə nədir? Ardıcıl birləşir. Ona görə burada konjunksiya P olacaq. Cavab variantlarından onu axtarıb tapmaq lazımdır artıq. P konjunksiya, P disjunksiya olan variantları çıxıram. Sonra Q ilə R-in konjunksiyası, disjunksiya, S ilə T-nin konjunksiyası ilə onun disjunksiyası. B variantını deyəsən, hə? Kırk beş. İnkar qalsın yerində. Birinci növbədə bunun açılışını yazaq. Bu nə idi? C inkarda disjunksiya B. Bunun da ümumi inkarını yazıram. Disjunksiya. Bir də buranı yazıram. Bura nə olacaq onda bizə? B'nin inkarının inkarı, disjunksiya C, bir də ümumi inkar. İndi birinci bunu açaq. De Morgan'ı tətbiq eləsən bura. C'nin inkarının inkarı, konjunksiya B'nin inkarı. Disjunksiya. Keçirəm buna. Burada ümumi inkar olduğuna görə inkarın inkarı B deyir. Bir dənə də olacaq B'nin inkarı. 3 dənə inkar, bir dənəsini saxlayacaq da. Konjunksiya C'nin inkarı. C'nin inkarının inkarı C verir bizə. Konjunksiya B'nin inkarı, disjunksiya B'nin inkarı, konjunksiya C'nin inkarı. Hər ikisində ortaq B var. B'ni çölə çıxarsa, B'nin inkarını daha doğrusu. Konjunksiya C, disjunksiya C'nin inkarı alır. Yəni bu bizdə vurmadır. Bu da bizə toplamadır da. Ortaq vuruğu mötərizə xaricində çıxartdım.
Bu bizə nə verir? A ilə A-nın inkarının disjunksiyası həmişə 1 verir. Deməli olacaq B-nin inkarı konjunksiya 1. 1 ilə də nəyi vursan özünü alırsan da, onda olacaq B-nin inkarı. Cavab olacaq Y variantı. Anlaşılmayan bir şey var mı? Növbəti tapşırıq. Neçəyə baxırıq sonra? Müəllim 150-ni izah eləyə bilərsən? Təbii ki. Bəli. 49 da sualdır. Həm 49, həm 50. Burada diqqət eləməli olduğumuz şey nədir? Deyək ki, A verib, B verib, C verib, bir də nəticə verib. Düzdürmü? Bax, indi 1-i götürürəm, məsələn. 1-də 1 olan yerdə. A da 0-dır, B də 0-dır, C də 0-dır. 3-ü də 0-dır. 0, 0, 0. Nəticə nə olacaq? Ona baxıram. 0 ilə 1-in konjunksiyası 0-dır. 0 ilə 0-ın implikasiyası 0-dır, inkarı olanda 1-dir. Daha doğrusu 0 ilə 0-ın implikasiyası 1-dir, inkarı 0-dır. 0 ilə 0-ın ekvivalentliyi bizə verir 1. Deməli, 1-i götürəcəm mən cavab kimi. 1-in olduğu variantların hamısını götürürəm. Demək, burada nələr gedəcək? B variantı ilə C variantı getdi. Düzdürmü? 1, 3 var, hamısında var. 3 bunda da var, bunda da var, bunda da var. Yoxlamağın mənası yoxdur. 4'ü yoxlayaq. 4 budur da. Burada A'mız 1'dir, B'miz 1'dir, C'miz 0'dır. 1, 1, 0. Bunu yoxlayaq bir dənə. Demək, 1, 1, 0 olanda nə olur? Əmələ geri qayıdırıq. Bax, 1, 1, 0 olanda. Deyək ki, 0 ilə 1-in implikasiyası 1 verir. İnkarı nə olacaq? 0. Sonra keçirəm bura. 0'ın inkarı 1'dir. 1 ilə 1'in konjunksiyası nə verir? 1. 0 ilə 1'in ekvivalentliyi nədir? 0'dır. Burada nəticə 0 olub. 4'ü götürə bilmərəm onda. Onda 4'ü götürə bilmirəmsə, belə nəticəyə gəlmək olar ki, D-ni də götürə bilməyəcəm. D getdi. Sonra bir də 5'i yoxlayaq. 5 burada da. 5'də nə olacaq? A da 0'dır. B 1'dir. C də 0'dır. 1, 0. Daha doğrusu 0, 1, 0. Yəni belə olanda necə olur? Yoxlayaq onu da.
Demək belə. 0 ilə 1 1 eləyir. İnkarı 0. Ümumi ifadə 0. Sonra s'imiz 0'dır. 0'ın inkarı 1'dir ama burada 0'dır. 1 ilə 0'ımız nə verir? 0. Ekvivalentli olanda 0 ilə 0'ın ekvivalentliyi nə eləyəcək? 1. Deməli 5'i götürəcəm. İndi 1'i götürürəm, 5'i götürürəm. 2 ilə 4'ü də götürmürəm. Onda avtomatik olaraq 1'i götürüb 5'i götürürəm. Cavab olacaq hansı variant? A variantda heç o birləri yoxlamağa ehtiyac qalmayacaq. Anlaşıldı mı? Sonra 150. Doğru edən neçə həll var? Bunun doğru ola bilməsi üçün ümumiyyətlə bunu həll eləmək üçün ya cədvəl qurmaq lazımdır. Cədvəl qurub hansılarda nəticə 1 olacaqsa, nəticə hissəsində onları götürmək lazımdır. İkinci halda nədir? Bunun doğru ola bilməsi üçün bu tərəf də doğru olmalıdır, bu tərəf də doğru olmalıdır. Buranın doğru olan halı üçün bircə dənə mümkün hal var. Daha doğrusu yox. 3 dənə mümkün hal var. Düzdürmü? Elə bil ki, içəri yalan olmalıdır. İçərinin yalan olduğu da neçə dənə hal var? Hər ikisi 0 ola bilər. A0, B1 ola bilər. Bir də A1, B0 ola bilər. Düzdürmü? 3 dənə mümkün hal var. Sonra keçid edirəm bu hissəyə. Bunun doğru ola bilməsi üçünsə, yenə 3 dənə mümkün hal var. Aydındır? Yəni necə bir şeydir? Deyək ki, s'imiz 0 olsa, belə də disjunksiya normalda A, disjunksiya B. Neçə halda cavabı 1 eləyir? A'mız 1, B'miz 0 olanda, A'mız 0, B'miz 1 olanda, bir də hər ikisi 1 olanda. 3 dənə mümkün hal oldu mu? Qabağında bunların inkar olmasının elə böyük fərqi yoxdur bizim üçün. 3 dənə hal olur. Demək ki, burada da 3 hal var. Burada da 3 hal var. Sadəcə bunları vuracağım bir-birinə. 3'ü 3'ə vurdum neçə elədi? 9 hal. Deməli, doğruluq cədvəlində ifadəni doğru edən 9 dənə həll var. Yalan eləyən həllərin sayını soruşsaydı, nə edərdim? 2 üstündə 4-dən 9'unu çıxardım. Yerdə qalardı 7'si. 7 dənə yalan həll var. Yəni, ifadəni yalan eləyən həll var. 9 dənə də doğru həll var. Başa düşüldü? Müəllim, üzr istəyirəm. Siz orada yazdınız 2 üstü 4. Orada 2 üstü 4 üstə gəl 1 olmalı deyildi. 17'den Bu ümumi sətirlərin biz niyə elə yazıram? Hatta ki 2 dənə ifadə olsa A, B. Normalda necə olacaq? 1, 0, 0, 1, 1, 1, 0, 0. Neçə dənə sətir var burada? Həmən mi? 5, 5. Amma bunun qiymət olan hissəsi neçə dənədir? 4. Üstünə 1'i buna görə gəlirik. Bu ünvan sətrinə deyək də, adlar yazılan sətrə görə. İndi burada da mən 2 üstü 4 niyə yazıram? Çünki qiymətin olduğu, yəni nəticənin olduğu neçə dənə olacaq? 2 üstü 4 dənə sətr olacaq. O bir dənəsi şeydir, adı bildirəndir. Onun bizim məsələmizə heç bir aidiyyatı olmur. Ona görə 2 üstü 4'dən istifadə edim. Anlaşıldı? Müəllim, bu tapşırıq üçün əgər bir cədvəl qursaq, 16 sətirlik cədvəl olmalıdır da, elə Bəli, 16. 16 deməkdə 17. Bir dənə baş adlar olan sətr olacaq. Yerdə qalanda 16 dənə sətr. Başa düşüldü? Bəs 9 oradan aldınız, müəllim, orada 9 çıxaq yazdınız. Bax, bir də təkrar edirəm. 9'u hardan aldım? Bu ifadənin doğru ola bilməsi üçün bu tərəf də doğru olmalıdır, bu tərəf də doğru olmalıdır. Mən birinci nəyə baxıram? İnkar A, konjunksiya B-yə. Bu doğru olması üçün bunun içərisində olmalıdır. Yalan, düzdür? İnkar var da qabağında çünki. Başa düşürük burası müəllim? Bəli, müəllim, bəli. Aha. Bax, içərinin də yalan olması üçün 3 dənə mümkün hal var. A'mız 0, B'miz 1, A'mız 1, B'miz 0, bir də hər ikisi 0 olanda nəticə nə olur? 0. 3 dənə hal oldu mu? Sonra keçid alıram buna.
Bunun da doğru ola bilməsi üçün disjunksiyada birinci tərəf 1, ikinci tərəf 0 ola bilər. Birinci tərəf 0, ikinci tərəf 1 ola bilər. Bir də hər iki tərəf 1 ola bilər. Düzdür? Yenə 3 dənə hal oldu mu bizdə? 3'ü burada var, 3'ü də burada var. 3'ü 3'ə vururam 9 hal. Deməli ifadəni 1 eləyən 9 dənə qiymət olacaq. Anlaşıldı? Bəli müəllim, bəli. Sən eləmə buradakı test. Bir də qaldı Gündüz müəllimin testi. Baxaq görək onda nə var. Buradan nəyi eləyə bilməmişik? Baxaq. Məndə müəllim burada səhvim yoxdur. Emre sən var mı burada səhv, nəsə çatışmayan, başa düşülməyən? Heç kimdə yoxdur elə? Bir də müəllim, olar bir sual verim. Bu Buyurun. triggerin növləri var, toplayıcı və yarım toplayıcı. Aha. Onlar haqqında başqa düşür. Düzdür, mən onu araşdırdım, öyrəndim, amma yenə elə ətraflı düşür ha. Onların bir də mən adları düşə bilər düşsə. Çünki orta məktəbdə onların adlarını veriblər, başqa qeyri-adi bir şey verməyiblər. Aydındır müəllim. Burada hissədə. Əslində bunun da özünün də izahı var idi da. Buradakı bu sadələşmə sualları ilə ən çox verilən, onları izah eləmişəm. Video şəklində. 5. Burada 5-də bu cədvəl hansına uyğundur onu seçməyə lazımdır. Məsələn, deyək ki, A vurulsun B-nin inkarı, implikasiya A üstə gələk C. Yoxlayaq. Məsələn, 3-ə də 1 verəndə cavabı 1 ala bilirikmi? 1-i 1-ə vururam 1, inkarı 0 edir. A-mız 1-dir. 0-la 1, 1 verir bizə. Üstlərə nə gəlsə 1 olacaq. Cavab düzdür burada. Burada hamısının üstünə C gəldiyimizə görə burada problem yoxdur. Üstə gələk C-nin 1 olduğu bütün hallarda nəticə 1. Burada da. Burada hətta üstünə A gəlmişik. A-nın 1 olduğu hallarda nəticə 1 olmalıdır. Elə bu olmur. Məncə bu olur deyəsən. Bir saniyə, üzürlü sayın.
Hə. Demək, bu prinsip nədir? Bir-birlərinə qoyub hamısını yoxlamamız lazım. Aa, ki hansı cavab alınır, hansında alınmır. Burada beynin bir olduğu hal. Bu inkar olduğuna görə ikisindən biri 0 olanda nəticə 0-dır, inkarı 1 eləyir. Bu olmur deyəsən, C ödəmir deyəsən, hə? Bir-bir yazmaq lazımdır bunların hamısını. Məsəl üçün, bunun üçün hamısını yerinə qoymaq lazımdır. Sonra bunun üçün hamısını yerinə qoymaq lazımdır ki, bu F-də hamısında, əgər buradakı buna uyğun olaraq həll edəndə cavabları alsa, deməli odur. Aydındır? Sonra hə, A-dır. Tamam. C olmalıdır. Yox, qısa yol, yəni xüsusi belə qısa yolu yoxdur. Sual varmı başqa buradan? Kimdəsə? Qaliba yox. Onda mən sizə növbəti bölmənin, növbəti artıq alqoritm bölməsi olacaq. Alqoritm bölməsini, testlərini, izahını, hamısını yollayaram ki, artıq biz o bölməyə keçid edək, davam edək də mövzuları. Əgər heç kimdə sual yoxdursa, bugünü yekunlaşdıraq. İnşallah Allahın izni ilə növbəti dərsimiz düşür, deyəsən 3-cü günə. Alqoritm bölməsini bu gün sizə yollayaram. İnşallah onu işləyərsiniz və keçid eləyərik sizə bir sonraki bölməyə. Heç kimdə qaranlıq qalan, sual olan, aydın olmayan bir şey yoxdur ki? Xeyr, müəllim, çox sağ olun. Buyurun. Çox sağ olun. Sağ olun. Gecəniz xeyrə qalsın o zaman. Özə yaxşı baxın. Sağ olun.